balıkçıyam, nabat, sərqula qızı, Bərdəranı Soğanverdilər kəndində yaşayıram. Övladım Kərimli Elmin 5 cilt xəstəsidir. İl yarımdır ki, bu xəstəlikdən, ağır xəstəlikdən əziyyət çəkir. Oğlum il yarımda 9 dəfə əməliyyat olunub, ağciyər anavirizmasından. Mənim evladım əməliyyatları ağır pul tələb edir. Xəstəliyin özü xərcdə əməliyyatları bir xərcdir. Evladıma həftədə bir dəfə humuyra iynəsi vurulur. Özü də əməliyyat olunur. İl olur ki, ayda bir dəfə, 2 ayda 2 dəfə, 3 dəfə əməliyyat olunur. Evladım əməliyyatlarını pul tələb edir. İynəsini almağa gücünü çatmır. Mən prezidentdən Mehriban xanımdan xahiş edirəm. Leyla Əliyevada mənim evladıma dəstək olsunlar. Müalicəsini elətdirməyə gücümü çatmır. Yoldaşım da fəhlədir. Mən xahiş edirəm. İmkanlı şəxslərdən mənim evladıma müalicəsinə köməkliyi eləsinlər. Evladım artıq bu müalicəni elətdirməyə gücümü çatmır. Xahiş edirəm mənə kömək eləsinlər. Mənim evladımın xəstəliyi işıqlandırılsın, ictimailəşdirilsin. Hara yazsaq da bir cavab gəlmir, bir nəticə yoxdur. Elə yazırlar ki, bu iynə dövlət tərəfindən qarşılanmır. Bəs mən bu iynəni necə alım, hardan alım, nəyinə alım? Özürdəki fəhlədi, atası da üçüncü qrup əlindir. Evladıma heç bir dəstək yoxdur, xahiş edirəm. Evladıma 3 ildir təhsil də almır, təhsil müəllim ayrılmır. Deyirlər ki, xəstəliyin kodu yoxdur, müəllim ayrılmır. Evladımın bu xəstəliyi bir uşaq qalıb evdə, heç ara çıxmır, eləmir, oynamır, məktəbə gedə bilmir, uşağa da müəllim ayrılırlar. Xəstəliyin kodu yoxdur, müəllim ayıra bilmərik. Bəs mən nə hara yazım, nə qarib, nə edim? Xəstəliyin kodu yoxdur, deyim, bu uşaq təhsil almasın. Bəs nə edək? Əlillik vermirlər ki, xəstəliyin kodu yoxdur. İynəni dövlət qarşılamır ki, iynəni dövlət tanımır. Bu iynə dövlət tərəfi təbibin siyahısında deyil. Təbibin siyahısında deyilsə, bəs biz neyiniyək? Niyə edək? Hara yazaq? Bəs bu uşağa biz bu iynə vurulmalıdır. Həftədə bir dəfə biz bu iynəni hardan alaq? Yazsınlar, baxsınlar, görsünlər ki, Humira iynəsini həftədə bir dəfə hardan alaq? Necə alaq? Kimin gücü çatar ala bilməyə? Bu uşağa vurulmalıdır. 5 cilt xəstəsi. Uşaq ağır 5 cilt xəstəsidir. 3 il Azərbaycanda bu uşaq gəzmədiyimiz klinika qalmadı. Bu uşağa diaqnoz qoya bilmədilər. Sonda Türkiyəyə apardıq. Türkiyədə diaqnoz qoyulub 5 cilt xəstəsidir. İkinci səfər bu uşaq qadif getməli idi. Türkiyəyə imkanımız çatmır. Apara bilmirik. Özümüzdəki yaşayışımız budur. Özümüz təzə ailəliyik. Təzə yığılmışıq, evimiz də budur. Bərdə rayonunun mağazinlərə qoyduğumuz bankaların hesabına bu uşağa bir təhər dərmanlarını aldıq. Müalicəsini elətdirik. İl yarımdır. Öz hər şeyimizi satmışıq, təmiz hər şeydən qutarmışıq. Heç nə yoxdur. Xahiş edirəm, kömək eləsinlər. Cənab prezidentdən, Mehriban xanımdan, Leyla Əliyevadan xahiş edirəm, mənim uşağıma köməklik eləsinlər. Mənim uşağımın əməliyyatlarını qarşılansın, iynəsi qarşılansın. Artıq heç nə istəmirəm. Bu uşağa müəllim ayırmırlar. Təhsildən yayınır uşaq. Mən nə edim? Hara yazaq? Nə edək? Artıq bunu çatdıra bilmirik, ala bilmirik. Gücümüz çatmır. Bütün yerlərə ərizə yazmışıq. Səhiyyə Nazirliyi, təbib, Mehriban xanımın fonduna, Heydər Əliyev fonduna yazmışıq, bütün yerlərə yazmışıq, bizə cavab gəlir. Cavab gəlir ki, qarşılaya bilmərik. Təbibin tabiliyində deyil, Səhiyyə Nazirliyinin tabiliyində deyil. Göndərilir o, bilirəm, Mehriban xanıma yazdığımız məktublar çatmır. Bir neçə dəfə yazmışıq, çatmır, bilirəm, çatdırmırlar, demirlər məktublar. Mən bir ana kimisindən xahiş edirəm, mənim bu səsimə səs versinlər. Mənim uşağımın xəstəliyinə köməklik eləsinlər müalicəsinə. Mənim uşağım necə olsun, nə tər olsun, biz bilmirik də. Hara yazaq, nə tər yazaq bilmirik. Xahiş edirəm, baxın, heç bir nəticə yoxdur. Yazırıq, heç bir nəticə yoxdur. Bizə cavab, düzgün cavab gəlmir.
Bəs biz nə edək? Nə ara? Bütün kanallardan xahiş edirəm, mənim bu uşağımın xəstəliyi işıqlandırılsın. Mənim bu uşağıma bir yerdən köməklik gəlinsin. Xahiş edirəm. Bir ana kimi, bir vətəndaş kimi, bir Azərbaycan vətəndaşı kimi xahiş edirəm. Uşaq gələcəyi məhv olmasın. Gələcəyin əsgəridir. Gələcəyin bir vətəndaşıdır. Təhsildən yayınır. Bəs bu uşağın təhsilinin yayını necə edir? Kod yoxdur deyinələr uşağım təhsilsiz qalsın.